Salam Ürək kanalındasınız və bugün izləyəcəyiniz film. Sentyabr 1719, Şimal Böyük Düzənliklərdə Komanti qəbiləsi yaşayır. Gənc qadın Naruhito Sari ilə birlikdə meşədə ovçuluq edir. Yolda Sari'nin quyruğu ayı tələsinə düşür, lakin Naru onu azad edə bilir. Naru daha sonra səmaya baxır və onun ildırım quşu olduğuna inandığı şeyin əslində yırtıcının gəmisi olduğunu görür. Naru daha sonra qardaşı Tabiyə qoşulur. Onlar öz kürtamiyalarına veya ovçular için keçid mərasimi olan qəbilələr için böyük ova hazırlanırlar. Naru kardeşi ile birlikte ovçu kimi görünmek istese de anası Aruka onun isteklerini reddedir. Kentten çok uzakta yırtıcı ilanın dərisini vəhşicəsinə soymağa başlamazdan evvel özünü örterek gelir. Tabi, dağ aslanı tarafından tutulmuş olabilecek başka bir qəbilə üzvü Puhinin arkasınca gitmek için bir ov dəstəsinə rəhbərlik edir. Naru, Tabi'den başka herkesin itirazına bakmayarak Puhinin yaralarını müalicə edə biləcəyini bildiği üçün onlara qoşulur. Partiya Puhini yaralı, lakin sağ tapır və Naru onun bədəninə dərman verir. Naru şübhələnir ki, Puhi diri tapsalar, dağ aslanından daha böyük bir şey var. Çünki aslan qorxmasaydı, onu belə tərk etməzdi. Ovçular şirin axtarışında qalırlar. Naru və Paka adlı digər üzv ağaca dırmaşaraq tələ qurur. Lakin Paka parçalanmadan əvvəl aslan tərəfindən vəhşicəsinə ağacdan aşağı çəkilir. Aslan ağaca dırmaşır və nizə ilə silahlanan Naruya yaxınlaşır. Aslan yırtıcının nərə çəkdiyini və parlaq işıq saçdığını eşidən kimi ona tərəf tullanır. Naru yıxılır və başını daşa vurur. Naru evində oyanır. Tabi onu geri götürür. O da kürtəamiyasını tamamlayıb öldürülmüş dağ aslanının başı ilə qayıtdı. Onun şərəfinə mərasim keçirilir və o yeni müharibə rəisi təyin edilir. Ertəsi gün Naru yırtıcının izinə düşmək üçün tək başına yola düşür. O Sari ilə gedərkən və dərisi soyulmuş bizon tarlasına rast gələrkən baltasını atıb geri götürməyin bir yolunu tapır. Bu vaxt yad planetli ovçu bir canavarla karşılaşır ve o da hücum etmeye çalışır. Canavar yırtıcıya tərəf hücum edir, lakin canavarı ortadan bağırsaqdan çıxarır. Yırtıcı daha sonra canavarın başını kəllə sümüyünə qədər yandırmazdan ve kubok kimi kəmərinə taxmadan əvvəl kəllə ve onurğasını qoparır. Naru dərin bir palçıq çuxuruna rast gəlir ve batmağa başlayır. O ipə bağlanmış baltanı atır ve özünü təhlükəsiz yerə çəkmək üçün ağac kötüyünə yapışdırmağı bacarır. O Sari tapır ve ayı ilə qarşılaşır. Heyvan Narunun arxasınca qaçır. Lakin o gizlənməyi bacarır. Ayı onu tapa bilməmişdən əvvəl onu yırtıcı tapır. Ayı yaxşı mübarizə aparır ve az qala ovçunu üstələyir. Lakin yırtıcı ayını götürməzdən əvvəl onu öldürmək üçün kifayət qədər güclü yumruq vurur ve özünü onun qanına bürüyərək Narunun yırtıcını aydın görməsinə şərait yaradır. Naru qaçır və çaydakı axınla aşağı enərək qaçır. Naru öz qəbiləsinin üzvlərini başqa bir partiyada tapır. Çünki Tabi onlara Narunu tapıb evə gətirməyi əmr etmişdi. Naru kişilərdən biri olan Asabi ilə döyüşür və demək olar ki, başqa bir üzv onu nokaut etməyə kömək edənə qədər ona qalib gəlir. Kişilər onu bağlayır və hücuma hazırlaşırlar, ancaq yırtıcının snayper mərmiləri ilə üstünlüyü əldə etməsi və kişilərdən birini çıxarması üçün kişilər öldürülməyə başlayanda Naru özünü azad edir. Naru qaçmağı bacarır, amma sonunda ayağı tələyə ilişib. Daha sonra fransız xəz ovçuları tərəfindən huşunu itirir. Naru əsir kimi götürülür və tələçilər tərəfindən dəhşətli rəftar edilir. Bir kişi Rafael Naru ilə ingiliscə danışır və ondan yırtıcı haqqında soruşur. O başa düşür ki, onlar biz onun dərisini soyan adamlardır. Qurğuşun xəz ovçusu Tabini çıxarır və onu sinəsindən qarnına qədər kəsir. Naru və Tabi yırtıcı üçün yem kimi istifadə edilmək üçün ağaca bağlanır. Tələçilər onu izləmək üçün baxış nöqtələri qururlar, lakin yırtıcı birinci qrupu öldürdükdən sonra ilk olaraq tapılır. Başqa bir qrup yırtıcının ayağını ayı tələsinə salmağı bacarır, lakin o küncə sıxışdırıldığında belə ovçu tələləri öldürmək və azad olmaq üçün özünün qabaqcıl tələlərindən və alətlərindən istifadə edir. Naru Tabiyə deyir ki, yırtıcı onu təhdid kimi görmür, ona görə də o öz ağıllılarından istifadə edir və onları azad etməyi bacarır. Naru tələçi düşərgəsinə qayıdır və Sari'yi azad etməzdən əvvəl qalan adamları öldürür, onu yaralı Rafael tapır və o Naruya tibbi yardım müqabilində silahından necə istifadə edəcəyini göstərməyi təklif edir. Ayağı yırtıcının tələsi ilə kəsildiyi üçün Naru ona otlar verir və yarasına qulluq edir. O, həmçinin görür ki, otlar insanın bədən istiliyini azaltmağa kömək edir və buna görə də yırtıcının onları aşkar etməsini çətinləşdirəcək. Naru gizlənərkən yırtıcı gəlir, yarasına basana qədər Rafaeli görmür və o, qışqıraraq yırtıcının onu öldürməsinə sövq edir. Tabi Naru xilas etmək üçün ata minərək ona qaçmalı olduğunu söyləyir. Çünki yırtıcı onu təhlükə kimi görür.
Onlar ondan gizlenmeye çalışırlar, lakin yırtıcı Tabe'ni direyir, Narun'u görür, lakin Tabe öldürücü zərbəni endirməzdən əvvəl ovçunun fikrini yayındırmaq üçün son nəfəsindən istifadə edir. Naru qaçıb özünü təmizləyir, lakin Tabe üçün yas tutur. Naru meşəyə gedir və tələçinin liderini tapır, o ona hücum edir və ayağını kəsir, onunla və Tabe ilə eyni şəkildə yem kimi istifadə edir. O, yırtıcının gəlməsini gözləyir və otlarla isti imzasını gizlədir, yırtıcı tələçini öldürür. Lakin Naru Rafael'in silahından istifadə edərək yırtıcının başına dəyir, o dəbilqəsini götürüb meşəyə qaçır. Naru yırtıcını düşdüyü palçıq çuxurunda tələyə salır və sonra onu öz dəbilqəsi ilə küncə sıxır və onun oxları ilə başını dirəyə keçirməsinə səbəb olur. Naru Sari ilə birlikdə kəndə qayıdır və yırtıcının başını gətirir, o öz qəbiləsini ağ kişilər və digər təhlükələr barədə xəbərdar edir, yəni onlar yeni ev axtarmalıdırlar, qəbilə Narunun qələbəsini və sağ qalmasını qeyd edir. Yazılar filmdə baş verənlərin mağara təsvirlərini göstərir və daha çox predator gəmilərinin Narunun kəndinə doğru gəlməsi ilə bitən kimi görünür. Naru adlı komand döyüşçüsü, qardaşı Tabe də daxil olmaqla qəbiləsinə ovçu kimi bacarıqlarını sübut etmək istəyir. Yırtıcı ilk dəfə bu zaman yerə gəlir və idman üçün vəhşi heyvanları öldürməyə gedir. Naru yırtıcının arxasınca gedərək özünü sübut etməyə çalışır. Yırtıcı Narunun qəbiləsindən bir neçə kişini öldürür, o və Tabe fransız xəz ovçuları tərəfindən əsir götürülür. Onlar bacı qardaşlardan yırtıcı üçün yem kimi istifadə edirlər, lakin o, Naru özünü və Tabe-ni azad etməzdən əvvəl trapperlərin əksəriyyətini öldürür, yırtıcı daha sonra Tabe-ni öldürür, lakin Naru yırtıcını öz tələsinə çəkmək və onu özü öldürmək üçün bacarıqlarını və yeni biliklərini təkmilləşdirir. Naru yırtıcının başı ilə kəndə qayıdır və bayram edilir, lakin görünür, daha çox gəmi gəlir. Bununla da qısa film başa çatır. Daha çox filmlərdən xəbərdar olmaq istəyirsinizsə, videonu bəyənib abunə olmağı unutmayın.